Hörmətli izləyicilərimiz, hörmətli şagirdlərimiz, hörmətli valideynlər, bu günlərin biz Azərbaycanımızın çox gözəl bölgəsi olan bu günlərin biz Saatlı rayonunda biz dəfələrlə gözəl çəkişlər olmuşuq. Bu günlərin biz sizə təqdim edəcəyim müəllim qabaqcıl və nümunəvi müəllimlərdən biridir. Müəllim, daha sizi xoş gördük. Uğurlarınız bol olsun. Adınız, soyadınız? Hoş geldiniz. Çox sağ olun. Əliyev Rövşən Eybullaoğlu. Çox gözəl. Rövşən müəllim, neçə il təhsil sahəsində çalışırsınız? 9 ildir. Çox gözəl. Sizə öz adımızdan sağ ol deyirik. Hansı fən tədris edirsiniz? Dayısının müəllimdir. Ulu öndərimiz demişkən, müəllimlik peşəsi ən şərəfli peşələrdən biridir və həqiqətən çətin peşədir. Amma müəllimlik peşəsində də, müəllimlik ixtisasında da ən çətin ixtisas ibtidai sinifdir. Çünki ibtidai sinif ilk hansısa fənni tədris deyil, həm də şagirdləri ilk rəqəmlər, ilk əlifbanı, ilk vətən sözünü, ana sözünü öyrədir. Əsl vətəndaş keçmək üçün bunu öyrəni qoyurlar. Ona görə sizə öz adımızdan dərin təşəkkür bildiririk. Şagirdlər, müəllimlər, hər kəs sizin haqqında gözəl sözlər bildirirlər və sizə öz adımızdan dərin təşəkkür bildirirəm. Çağdaş təhsil komandası olaraq sizi ki, müəllimlərlə fəxr edirik, qürur duyuruq. Uğurlarınız bol olsun, nailiyyətləriniz bol olsun. Bugün 2025-ci il 30 may tarixidir. Şagirdlərinizə, tələbələrinizə ürək sözü nə deyə bilərsiniz? Ürək sözlərim budur ki, ilk öncə sizi Azərbaycan Respublikasının ən gözəl bölgələrindən biri olan Saatlı rayonuna xoş gəlmisiniz deyirəm sizin komandanın və digər üzvlərinə. Allah heç vaxt əziyyət itirməsin. Çox sağ olun deyirəm ki, təhsil yolunda addımlayan, əziyyət çəkən bütün əməkdaşlarımın hamısı bu sahə üzrə öz gəncliyini, gözünün nurun, beyninin inkişafın, bütün səylərini bu sahəyə veriblər. Çox sağ ol deyirəm. Gələcəyə bir vətəndaş kimi yetişdirmək bizim öhdəmizdədir. Biz də həmin şəxsiyyətlərin yetişdirmək üçün əlimizdən gələn bütün imkanları səfərbər edəcəyik. Təşəkkürlər, minnətdaram, çox sağ olun.